Azərbaycan Respublikasında 140 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınmış, 101 nəfər müalicə olunaraq sağalmış və evə buraxılmışdır. Operativ qərargahdan Qafqaz İnfoya verilən məlumata görə, hazırki dövrədək ölkəmizdə 4122 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilmiş, onlardan 2607 nəfər müalicə olunaraq sağalmış, 49 nəfər vəfat etmiş, 1466 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 47 nəfərin vəziyyəti ağır, 58 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 270739 test aparılmışdır.